Bəyanatı imzalamaqdan başqa çıxış yolu yox idi. Ermənistanın baş naziri Nikol Paşinyan erməni xalqına müraciətində belə deyib. Ölkə mətbuatının yaydığı məlumata görə baş nazir bildirib ki, mövcud vəziyyətlə bağlı detalları açıqlaya bilmir. Mən bu vəziyyətlə bağlı sizə çox şey demək istəyirəm, amma hələ ki deyə bilmərəm. Çünki mənim sözlərim mövqelərdə dayanan əsgərləri təhlükəyə atacaq. Yaxın günlərdə mütləq hər şey barədə danışacağam. Hələ ki bir şey deyə bilərəm. Bu qərar hərbi vəziyyətin təhlili və vəziyyəti hər kəsdən yaxşı bilən insanların məsləhəti əsasında qəbul edilib deyə Nikol Paşinyan əlavə edib. Küçə ixtişaşlarından qorxuya düşən Paşinyan müraciətində həmçinin insanlara evlərinə dönmələri üçün çağırış edib. İrəvanda isə gecədən başlayan ixtişaşlar səngimir. Ağır məğlubiyyətlə barışmayan paytaxt sakinləri və müxalifət partiyalarının təmsilçiləri dövlət və hökumət binalarına basqın həyata keçiriblər. Şəhərdə vəziyyət nəzarətdən çıxıb. Etirazçılar Nikol Paşinyanın və ailəsinin yaşadığı malikanələrə hücum ediblər. Hüquq mühafizə orqanlarının əməkdaşları ilə etirazçılar arasında toqquşmalar baş verib.